Milli Məclisin ötən gün keçirilən iclasında icra məmurları haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə məsələ ikinci oxunuşda müzakirəyə çıxarılıb. Qanuna əlavə olunması təklif edilən yeni hissəyə əsasən, müvafiq icra hakimiyyəti orqanının işçilərinin sosial müdafiəsinin gücləndirilməsi, həmçinin probasiya xidmətinin maddi-texniki bazasının möhkəmləndirilməsi məqsədilə cərimə və islah işləri növlərində cəzaların, ha belə hüquqi şəxslərə tətbiq edilən cərimə növündə cinayət hüquqi tədbirlərin icrası ilə əlaqədar, daxil olan vəsaitin 43% müvafiq icra hakimiyyəti orqanının hesabına köçürülür. Bu vəsaitdən istifadə qaydası müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən olunur. Müzakirələrdən sonra dəyişiklik səsə qoyularaq ikinci oxunuşda qəbul edilib.